Xoş gördük, hörmətli tamaşaçılar. Qərib Azərbaycan verilişi efirdədir. Bugün Göyçə mahalının Basarkeçər rayonunun Babacan kəndi haqqında danışacaq. Babacan kəndi rayon mərkəzindən 30 km məsafədə idi və bizim tarixi Azərbaycandan Gədəbəylə həmsərhəddidir. Bugün studiyamın qonağı Qərib Azərbaycan icmasının Basarkeçər rayonu Babacan kənd icmasının sədri Mübariz müəllim Quliyevdir. Mübariz müəllim, xoş gördük sizi. Xoş gördük, Şöhrət müəllim. Mübariz müəllim, bu Qərbi Azərbaycan kəndləri silsilə biz verilişlər edirik. Təbii ki, bu verilişlərin hədəfi Azərbaycanda həm gənc nəsil, həm də Azərbaycana bizim Qərbi Azərbaycanda qalan kəndlərimizin, yurt yerlərimizin tanıtmasıdır. Və bu timsalla da fərqli-fərqli bölgələrin, fərqli-fərqli rayonların, kəndlərin tanıtımını edirik. Bugün Babacan kəndi haqqında danışacaq. Biraz tarix ekskursiya edək. Babacan kəndi tarixdə neçənci əsrdən belə deyək. Tarixdə qeyd olunub, bizim yaddaşımızda necə qeyd olunub? İstəyədim, biraz tarixindən danışasınız. Şöhrət müəllim, çox sağ olun. Mən də sizi salamlayıram, eyni zamanda bütün tamaşaçılarımızı salamlayıram. Babacan kəndi bizim babalarımızdan eşitdiklərimizə görə hələ yaşayış məskəni olaraq 3-5-ci əsrlərə qədər oranın tarixi olub. O zamanlarda orada yaşayan Oğuz türkləri olub, Albanlar olub. Bu uzun bir tarixidir. Amma bizim devrimizdə, bizim babalarımızın deməsinə görə 16-cı əsrdə, 1830-cu illərdə yaşayış məskəni olaraq Babacan, orada Albanlarımız və Oğuz türkləri yaşayıblar. Babacan kəndinin adı əsasən Baybecan toponimlərindən götürülmüşdür. Və Bayandur xanın həmin devirdə bu Türkiyənin sərhədlərini qoruyan, Türk Oğuzların sərhədini qoruyan ən böyük bir sərkərdə olaraq Göyçə gölünün ətrafında məskunlaşması tarixdə öz yerini tapıb və bizim kəndimizin daha çox bir sahəsində onların sərkərdənin, necə deyərlər, o qoşunları yerləşib. Onlar orada məskunlaşıblar və orada yaşayıblar. Eyni zamanda kəndimizin tarixinlə bağlı, yəni bugün bizim televiziyamızda da bu çəkilişlər də var. 16-cı əsrdə Babacanda, Babacan kəndi özü ümumiyyətlə iki çayın sahilində yerləşən bir kənddir. Çox gözəl bir təbiəti var. Həm meşəsindən, həm bulaqlarından, həm yaylaqlarından, həm də eyni zamanda çox dadlı meyvələrindən fərqlənən bir Göyçədə kənd olub. Kənddə əsas yaşayış məskəni bizim yadımızda qalanlar, tarixlə olanlar Şımpırlı Söygülü adlanan bir şairə xanım olub. Yəni, Şımpır çayının ətrafında, kəndimizin şimal tərəfində olan çayımızda olub, onun sahilində yaşayıb və onun 70-ci illərdə qəbirsanlıqda yadımdadır ki, gəlib bizim Azərbaycandan gəlib televiziyada çəkilişlər apardılar. Orada Alban hərfləri ilə yazılmışdı doğrusu və onun həmin o vaxtlardan Alban əsilli türklər yaşaması təsdiq olmuşdu. Təsdiq olmuşdu. Şımpırlı Söygülü də öz zamanının ən qədim yazışlarından, ən gözəl, hətta zamananın o vaxtki bəcərliklərini üzə çıxaran tənqidçi bir yazışı olmuşdu. Eyni zamanda çox gözəl lirik şiirləri olmuşdu, aşıq şiirləri olmuşdu. 70-ci illərdə mənim xatirimdədir, bizim kəndimizə gəlib Bakıdan Azərbaycan televiziyasının o vaxtki əməkdaşları böyük bir çəkiliş götürdülər. Şımpırlı Söygülünün çox gözəl şiirləri var idi. Bizim kəndimizdə rəhmətli Köyü Şəmbi var idi, Sırafil Əminin oğlu, Əli Həkim var idi, Səməndə oğlu. Bunlar onun şiirlərini çox gözəl bilirdilər və bütün toylarda bizə istisna edərək o şiirləri deyirdilər. Çox heyif ki, o vaxtki texnikalar, video, audio yazılar olmadığından o şiirlər indi bilənlər var. Yəni bu gün əgər çəkiliş olubsa 100% şeydə televiziyanın arxivində var, o şiirlər var. Elə gəlib o istiqamətə çatacaqdım kəndin ziyalıları, həm tarixi ziyalıları, həm mövcud olan ziyalıları. Elə siz gəldiniz, çatdınız, elə şairi haqqında dediniz, məlumat verdiniz və digər ziyalılar barəsində nə deyərdiniz? Yəni həmin dövrdə təbii, biz Qərbi Azərbaycanda, Ermənistanda yaşadığımız dövrlərdə ermənilərlə münasibət, düzdür, Sovet hakimiyyəti tərkibində qurulmuşdur münasibətlər. Amma fərqlidir istər-istəməz. Ermənilər bizim Azərbaycanın, Qərbi Azərbaycanın şıxlı ziyalılarını, elm adamlarını,
belə deyək, təhsilli şəxslərin orada işləməyə, yaşamağa imkan vermirdilər. Yəni gizlətməyin də belə adı yox idi. Təqribən gələn müəllim işləyirdi. Yəni mən elə bir Azərbaycanı, elə bir kənd, elə bir bölgə tanımıram ki, bu studiyaya çıxsın və desin ki, biz orada daha çox vəzifələrdə idik, daha fərqli sahələrdə işləyirdik. Gələn deyir ki, yalnız müəllim işləyirdik. Babacan da vəziyyət necə idi o baxımdan? Doğrudan da bunu çox gözəl bir mövzuya toxunduz. Yəni vətənimizin hər yerində, Qərbi Azərbaycanda azərbaycanlılara qarşı çox böyük bir qısqançlıq, çox böyük bir necə deyərlər, sıxıntı yaradılırdı. İmkan vermirdilər ki, Qərbi Azərbaycanlıların yəni inkişafı o bacardıqları qədər olan səviyyədə vəzifələri olsunlar, işləri olsunlar. Mən elə öz ailəmizdən icazə versəydiniz danışardım. Yəni bu bugünkü suala uyğun gəldiyindən belə başladım ki, mənim atam özü rəhmətli idi. Deməli Yerevanda texnikumu əyanı qutarmışdı. Hələ 64-65-ci illərdə 67-71-ci ildə Kənd Təsərrüfat İnstitutunu, keçmiş Gəncədə ASXİ deyilən institutu özdə fərqləmi ilə bitirmişdir. Və ilk təyinatında da kəndimizə gələrkən elə baş aqronom təyinatı almışdı. Bir uzun müddət baş aqronom kimi çalışdı. O vaxtki o çətinliklərlə, yəni o vəzifənin böyüməsində mümkün olmayan bir şəraitdə yaşayanda, bugünkü kimi yadımdadır, rəhmətlik Qəşəm Aslanov bizim rayona gəlmişdi. O, İsmailidə Mərkəzi Komitənin birinci katibi vəzifəsində işləyərkən, o atama təklif elədi ki, İsmailiyə gəlsin, orada Raispolkomda vəzifə var, iş var, yəni Ermənistanda icazə vermirlər. Mənim babam da 41-ci ildən dünyasını dəyişdiyinə görə bizim babamız var idi, Qasım kişi. Qasım babam eşitdi ki, atam getmək istəyir. O gəlib bizim evdə, yəni bizim nəslin axsaqqalı idi. Atama belə çox həm iradla, həm də biraz belə sözlə, təsir edici sözlərlə dedi ki, bəs sən də bizi qoyub hara gedirsən. Bu baxımdan da heç yerə gedə bilmədi. Düzdür, son zamanlar atam orada kolxoz sədri də oldu, kolxoz heyətinin sədri oldu, rəhbər oldu. Amma yəni... Yəni kənddən kənara bıraxmırdılar da. Kənddən kənara çıxması mümkün deyil. Mümkün deyil. Keçər hamısı Azərbaycanlılar, rayonluqda, mərkəzdə 2-3 adam işləyirdi. Həqiqətən mümkün deyildi. Bizim kəndimizin çox dəyərli aqsaqqalları olub, el aqsaqqalları olub. Onlar özləri də həmişə bizə öz fikirlərini deyirdilər. Yəni atalarımızdan da deyilənlər var, babalarımızdan da eşitdiklərimiz var. Demək olar ki, kəndimizdə bizim kənddə Sırafil kişi var idi, Güllər nənənin həyat yoldaşı. Çox maraqlı bir insan olmuşdu. Deməli, onun bütün fikirləri bugündə bizə bir tarix kimi, bir ənənə kimi bizim hamımızın, kəndimizin qəlbində yaşayır. Eyni zamanda Məhəmməd Ağacanov olmuşdu. Uzun illər kənd təsərrüfat sahəsində Arıçı Məhəmməd deyirdilər, Balçı Məhəmməd deyərdilər. Çox səxavətli bir insan idi. Onun da çox dəyərli fikirləri, elnə, obuynə, adət-ənənələrlə qalan sözləri olmuşdu. Məktəb təhsil necə idi? Neçənlik məktəb idi babacan? Bizim məktəbimiz orta məktəb idi. 10-cu sinif idi. 10-cu sinifə qədər idi. Bəli, 10-cu sinif. Çünki elə kəndlər var idi 8-ə qədər idi. Bəli, bizim kənddə də 70-ci illərin sonuna qədər 8-ci sinif olmuşdu. Adətən bizim kəndin o zamanki 10-cu sinifləri Şişqayada və son zamanlar biraz da Pəmbək kəndində oxudular. Pəmbək sovetli olduğuna görə Pəmbəkdə bizdən daha tez 10-cu sinif açılmışdı, amma bizim devrimizdə 10-cu sinifə qədər idi təhsil. Kəndimizdə demək olar ki, o vaxtı ilk kolxoz sədrlərindən biri rəhmətli Aləmov olmuşdu, Alı Nəsirov. Sonra isə uzun müddət Tanrıverdi İlyasov, böyük bir, çox qürurlu bir insan idi. Özü də rayon mərkəzi komitənin sədri Nurcaniyanla əsgərlikdə bir yerdə olmuşdular. Yəni, o kəndimiz üçün çox bir yaddaşda qalan xatirələr qoydu. Yəni, nə qədər kolxozda sədri oldu, heç vaxt imkan vermədi ki, rayondan olan hər hansı bir milis əməkdaşı kimsə kəndə gələ bilər, kimsə kənddə narazılıq yarada bilər. O, Nurcaniyanla biraz yaxınlığı, o kəndi qorumağa imkan verirdi. Bəli, qorumağa kömək edirdi, amma əslində Nurcaniyan, Yengoyan, onlar hamısı bizi o qədər də istəyən bir insanlar idi. Təbii daşnaq idilər, çoxsa Krunqun üzvləri idi. Mən özüm də göyçəliyəm, basar keçərəm və atam nəşriyyatdaş deyirdi və bəzən deyirdi bizə, o Nurcaniyandı, o birisi də Yengoyan idi, sonra polis rəisi var idi, sonra orada bizim Torfavanda Torf zavodu var idi, oranın direktor var idi, o idi, Krunqun üzvləri idi əksəriyyəti. Biz sadəcə olaraq bilmirdik və sonradan təbii ki, ortaya çıxdı. Elə gəldik, çıxdıq, bax, o ermənilərin o gizli xislətinə. Deportasiya məsələsinə.
Babacan neçə dəfə deportasiya məruz qalıb. Göyçədən əksər kəndlər, əksər rayonun kəndləri demək olar ki, 4 dəfə 1905-ci il, 18-ci il, 47-ci il və sonuncu 88-ci ildə deportasiya olublar. Babacan necə olubdur? Babacan ilk dəfə deportasiyadan əvvəl bir xəstəliklə bağlı köç olub. Sonra isə bu deportasiyalarda babalarımızın deməsinə görə bizim kəndimiz hər zaman bir müvəqqəti olaraq Gədəbəyə sığınacaq kimi olublar. Amma yenidən dönüblər. Kəndin heç vaxtı tərk eləməyiblər. Babacan demək olar ki, Göyçədə yeganə kəndlərdəndir ki, deportasiya vaxtı heç vaxtı heç bir yerə köç eləməyib. Köç olub, müvəqqəti bir müddətdən sonra sakitlik olan kimi öz kəndimizə qayıdıb. Mənim xatirimdə qalan elə 88-ci il deportasiyası idi. Həmin ərəfədə də yenə rayon mərkəzi komitəsinin birinci katibi mənim bizim evimizdə də olmuşdu. Atamla da münasibətləri var idi, salam əleykləri var idi. O iki dəfə ayrı-ayrı vaxtda atama dedi ki, əs İlyas müəllim, artıq bizim gücümüz çatmır, bizə təzyiqlər olur. Ona görə də vaxtında əgər kəndiniz köç eləsə daha rahat olar, çünki ola bilər ki, zorakılıq əlamətləri olar. Ondan əvvəl də dəfələrlə kəndimizdə erməni təcavüzünə məruz qalmış vaxtlar olmuşdu. Mənim xatirimdədir, 80-ci il idi, ya 79 idi, yadımdan çıxıb, Pəmbək kəndində ədalət var idi. Bunlar dekabr ayının 31-də adətən kənddən ovla bağlı bayramla əlaqəli çıxanlar olardı. Bunlar üç ovçu çıxmışdılar və bizlə qonşu kəndi olduğuna görə bizim kəndimizin Göyçə gölünün düz sahilində ovda olan zaman erməninin böyük vəzifəli, rütbəli həm Respublika Prokurorluğunun, həm Daxışlar Nazirinin, həm Ekologiya Nazirinin əməkdaşları reyd keçirərək onları saxlamışdı və onları təhqirizci ifadələrlə məcburiyyət eləyib Yerevan aparmaq istəyən zaman həmin ədalət də orada çox belə bir qeyrətlə onların o sözlərinə, təhqirlərinə dözmədən atəş açmışdı və hər üçünü güllələmişdi. General olub deyəsən aralarının birində. Onun ikisi general idi, biri polkovnik idi. Ədalət onun üçün də güllələmişdi və aradan da çıxa bilmişdi. Yəni, Azərbaycana qaçmışdı. Sonra düzdə o aparılan danışıqlarla onu həbs elədilər. Həmin ərəfədə mənim bugünkü kimi xatirimdədir. Mən onda 7-ci, 8-ci sinifdə oxuyardım. Demək olar, bir ay bizim kəndimiz gecəli gündüzü, bütün kəndimizin axsaqqalları, yaşlı nəsillər, hamımız kənddə bir Murad kişi var idi, Allah rəhmət eləsin. Hamı deyirdi, Murad əmmin beş açılanı var, hamının ümidi ona idi ki, o qaçaq Murad idi. Yəni, onunla qoruyacaq. Amma doğrudan da bütün kəndin cəmatı kolxoz maşınlarınla gecə səhərə kimi yuxusuz olaraq, hətta o cavan körpə uşaqları, qoca nənələri Gədəbəyə qədər aparanlar oldu və kəndin yuxarı daha yaxın qohumların evinə yığışdılar, sahildən kənara biraz uzaqlaşdılar. Çox çətinliklə yaşadıq. Sonra isə bu deportasiya devrindən əvvəl də kəndə artıq təzyiqlər başladı. Kəndimizdə doğrudur, cəmatımız zəhmətkeş idi, özləri, necə deyərlər, o çörəyi də özləri yapırdılar, təndirimiz var idi, hər evin özünün. Amma maqazinə də zavod çörəkləri gəlirdi, un gəlirdi. Demək olar, axırıncı bir ildə kəndə nə un, nə çörək, nə su, bu cür qida məhsullarının hətta gətirilməsinə çox böyük çətinliklər yaradırdı ermənilər üçün. Artıq bunlar qoyub qaçdılar. Artıq siz də bax dediniz, yəni birinci katib səviyyəsində artıq bilirdilər ki, oradan cəmaat deportasiya ediləcək. Yəni, o konkret tapşırıq verilmişdir. O, bizə can yandırıb, elə sizə can yandırıb demirdi ki, gedin. Sadəcə olaraq başa salırdı ki, indidən gedin. Getmək vaxtıdır. Hə, gedin. Maziz məlim, vaxtımız yekunlaşır, 4 dəqiqəmiz var. Onda Qərbi Azərbaycan icmasındakı fəaliyyətinizdən, yəni bir icma, kənd icması kimi fəaliyyətiniz, ümumiyyətlə Qərbi Azərbaycana geri qayıdış konsepsiyası çərçivəsindəki fəaliyyət, gənclərlə, ümumiyyətlə, kənd cəmatından, əhalindən ünsiyyət, təbliğat. İstəyərdim, biraz da bu istiqamətdə danışasınız. Demək olar ki, bu Qərbi Azərbaycan icması əlbəttə çox hörmətli, möhtərəm Ali Başkomandanımızın, Prezidentimizin 22-ci ildə, dekabr ayının 22-sində öz ad günü bir qrup Qərbi Azərbaycan ziyalılarının iştirakı ilə onun xeyir duasından açıldı. Həmin gündən bir mənalı olaraq hər bir Qərbi Azərbaycanlı özünün bir doğma ocağı hesab elədi. Mən həmin o binanı özümün hər kəndçilərim, həm fikirlərim yanında həmişə ifadə edirəm ki, ora bizim ata ocağımızdır və o
bizim üçün çox böyük bir uğur gətirən ocaq olar inşallah. Mənim fikrimdə belədir ki, prezidentimiz də onu təsadüfdən seçməyib. Çünki o bina son zamanlar Qarabağla bağlı Şuşa İcra Hakimiyyəti yerləşdirildi, Qarabağ cəmiyyətinin orada axsaqqallar yerləşdi və uğurlu oldu ki, qısa bir müddətdə şükürlər olsun ki, Qarabağ azadlığına biz nail olduq. Bu xoşbəxtliyi yaşadıq və mən əminəm ki, onun davamı olaraq elə bu prezidentimizin xeyir duasıyla Qərbi Azərbaycan binası bizim Qərbi Azərbaycanda olmağımızı bizə qismət edəcək. İnşallah. Bizim atalarımızın ruhları şad olacaq. Onların bizə verdiyi tövsiyələrdə, məsləhətlərdə ancaq Qərbi Azərbaycan deyərək dünyaların dəyişənlərin ruhu şad olar. Biz də oranı görərik. Amma icma kimi, icma çox yüksək səviyyədə öz fəaliyyətini göstərir. Bütün dünyada Qərbi Azərbaycanın bugün nümayəndələri hər yerdə davamlı olaraq, eyni zamanda dəfələrlə orada ziyalılarımızın, Hörmətli Əzim müəllimin də iştirakınla iclaslarımız olub, Hörmətli Ədalət müəllim dəfələrlə biz də orada Qərbi Azərbaycana bir qayıdış konsepsiyası olaraq bizə geniş bir izahlar veriblər. Biz də öz növbəmizdə Qərbi Azərbaycanlılara, öz elimizə, obamıza bunları tövsiyə edirik. Eyni zamanda son zamanlar göyçən Qərbi Azərbaycan şəhidlərinin kitabının təqdimatı oldu bu yaxınlarda. Biz onları hər bir şəhid ailələrimizə çatdırmaqla, həm onlarla birgə o acılı günləri yaşayırıq, həm də onlarda bir növ təskinlik tapırlar ki, bunların qəhrəman evlatları bugün kitablarda Azərbaycan xalqının gələcək dərsliklərində tətbiq olacaqlar. Qərbi Azərbaycanla bağlı çox işlər görürüm. Yəni, demək istəyərdim ki, biz özümüz bütün gənclərimizi səfərbər edirik ki, gələcəkdə də bu cür siyasət çox davamlı olsun. Mən əminəm ki, çox qısa bir zamanda biz Qərbi Azərbaycanda olacaq. Yəni, arzularımız böyükdür. Bugün görülən işlər, aparılan siyasət, təbliğat və hətta beynəlxalq səviyyədə artıq beynəlxalq təşkilatların rəhbərləndirilindən Qərbi Azərbaycan sözü işlədilir. Artıq Avropada istəməsələr də Avropa ölkələrinin rəhbərlərindən bu söz eşidilir. Yəni, artıq bu beynəlxalq bir trendə çevrilir. Və çevrilirsə, siz dediyiniz kimi, təbii geri qayıdış konsepsiyası davasız, şavasız oturub öz maşınlarımıza geri qayıtmaq inşallah qismət olacaq. İnşallah. Təşəkkür edirəm, Mübariz müəllim. Maraqlı söhbət elədik və Babacan kəndi haqqında ətraflı məlumat verdiniz. Biz bunları tanıtmalıyıq, tanıtdırmalıyıq. Çünki Qarabağı 30 il unutdurmadıq. Hamı bir nəfər kimi Qarabağın kəndlərindən, rayonlarından, şəhərlərindən, oradakı bizim tariximizdən, adətənlərimizdən danışdı. Millətin beynindən, fikrindən çıxmadı. Və mübarizə gəldi, nəticəsini verdi. Və bugün biz Qərbi Azərbaycanda o cür praktikamız var, praktika var, təcrübə var. O cür təbliğatı qurulmalıdır, o cür deyilməlidir, o cür istiqamət götürülməlidir. Və bu işdə sizin kimi ziyalıların, sizin kimi şəxslərin çox böyük rolu var. Minnətdaram, studiyamıza gəldiyinizə görə. Təşəkkür edirəm. Biz də sizə minnətdarız, çox sağ olun. Hörmətli tamaşaçılar, xatırladım ki, studiyamızın qonağı Qərbi Azərbaycan icmasının Göyçə Mahalı, Basar Keçər rayon, Babacan kənd icma rəhbəri Mübariz müəllim Quliyev idi. Sağ olun, növbəti görüşlərə qədər.